2020-ci il bir çox hadisələrlə yadda qaldı. Uzun müddət insanların hafizəsindən silinə bilməyəcək 2020-ni dünyanı çalxalayan il kimi də təsvir edə bilərik. İnsanların gündəlik yaşam tərzinin dəyişməsi, siyasətdə baş verən çalxalanmalar və eləcə də meşə yanğınları haqqında dünya xəbərlərinə şahid olduq. İndi isə həmin hadisələri xronoloji ardıcıllıqla izləyərək 2020-ci illə sağollaşaq. 2020-ci ilin ilk günlərində ABŞ-a aid qüvvələrin İraqdakı İranlı generalı Qasım Süleymanlıya sui-qəsd təşkil olunub. Bundan sonra 3 gün ölkə səviyyəsində yas elan olunub. Çinin Wuhan şəhərindən bütün dünyaya yayılan koronavirustan ilin son aylarında 86 min insan ölüb. Avstraliyada 2019-cu ildən başlayan mövsüm kol yanğınları 2020-ci ildə daha da şiddətlənərək 15,9 milyon hektar meşə sahəsinin yanmasına səbəb olub. Amerika Birləşmiş Ştatlarında Afroamerikalı George Floyd'un polis zorakılığı nəticəsində ölümünə etiraz olaraq mayın 26-sında iyunun 2-sinə kimi etiraz aksiyaları keçirilib. Etirazlarla əlaqədar mayın 31-də ölkənin 25 böyük şəhərində komendant saatı elan edilib. Bunun nəticəsində ABŞ-da 1 milyon qara dəlidən 34-ü polis zorakılığından ölüb. Aleksandr Lukaşenko'nun yenidən prezident seçilməsinə etiraz edən Belarus xalqı, prezident seçkilərinin ilkin nəticələrinin açıqlanmasından sonra avqustda mitinglərə başladı. Mitinglərin dağılması zamanı gözyaşardıcı qazlardan, flash qumbaralardan, rezin güllələrdən istifadə edən polislər və vətəndaşlar arasında toqquşmalar baş verdi. Nəticədə 100-dən çox insan xəsarət aldı, onlardan 4 nəfəri reanimasiya yerləşdirildi. Yunanistanın Lesbos adasında baş vermiş yanğın nəticəsində Morio qaçqınlar düşərgəsi məhv edilib. Burada yaşayan 12.500 nəfər qaçqın təxliyə edilib. Nəticədə 11.000 qaçqın öz sığınacağını itirib. Amerikanın 46-cı prezidentini bəlli edən seçkilərdə vətəndaşlar Donald Trump'ın ikinci dəfə seçilməsinə etiraz ediblər. Noyabrın 4-ünə olan nəticələrə əsasən, Demokratlar Partiyasından olan Joe Biden səslərin 49,3%-ni toplayaraq qalib olub. And it is now my great honor to introduce the president-elect of the United States of America, Joe Biden. Ermənistan və Azərbaycan arasında baş vermiş 44 günlük müharibədən sonra Azərbaycan öz ərazi bütövlüyünü təmin edərək işğal olunmuş torpaqlarını geri qaytarıb.